Salam YouTube kanalıma hoş geldiniz. Tekrar ve tekrar ve tekrar. Yine kırmızı ya. Dərim qırmızıdır, yəni ki, özüm ağ olsam, yəni ağ və ya nə, buğday, bilmirəm nə ton deyilək buna, amma dərim qırmızıdır, yəni üzlərim qırmızıdır. Buna bir çarə tapa bilmirik. Niyə tapa bilmirik, bilmirəm. Nə isə, söhbəti toplama şəklim, nə isə. Bugün yenə tək marka makyaj videosu çəkirik. İkinci videoda bir ilk NYX-lə idi. Bu dəfə də ELF-lə çəkirəm. ELF-in bir çox məhsulları var məndə. Yoxlayaq. İlk olaraq ELF-in məndə bu bazası var. Bu arada bu məhsulları çoxdan istifadə etmişəm artıq. Yəni, məndə çoxdan olan məhsullardır. Ona görə heç olmasa haqqında bəzi məlumatlar verə bilərəm. Primer-ı sevirəm. Həqiqətən yaxşı primer-dir. Gözənəklərimi sıxılaşdırır. Biraz qursun. Ümumilikdə də yəni ki, elə də çirkin bir effekt, yəni ki, qatılıb falan tonal kremin altında göstərmir. Amma tonal krem haqqında eyni şeylər deyə bilməyəcəm, onu da çəkəndə danışaram. İstifadə etmişəm biraz. Quru dərilər üçün ideal tonal kremdir. Mən qışda istifadə etmişdim. Məncə indi bu ton o qədər də deyiləm. Amma yenə də yoxlamaq üçün sizə görə edək. Bu biraz mənə ağdır. Sponjla sürtəcəm. Qapatıcılığı yaxşıdır. Yəni, mənə görə mənim yəni, qırmızılıqlarımı örtür. Yenə deyirəm, quru dərilərə ideal tonal kremdir deyə bilərəm. Amma yağlı dərilər üçün deyil. Onsuz yəni ki, yağlı bütün dərilər çəkə bilər deyə bir iddialar vermirlər. Ona görə yaxşı tonal kremdir deyə bilərəm. Ümumiyyətlə, ELF-in anti-akne və s. tonal kremləri də var ki, eşitdiyim qədərlə yaxşıdır. Tonal kremi üzümü oturtdurdum. Yenə deyirəm ki, biraz ağdır. Biraz daha sarı alt tonlu olsa yaxşı olar. Bu, biraz əməlli ağ bir tonal kremdir. Amma eyb yox. Məndə bu arada ELF-in konsileri yoxdur. Ona görə başqa bir konsiler istifadə edəcəm. Təkcə konsileri yoxdur. Yəni, başqa hər şey var. Məncə tonal krem oturduqca üzümə rənginə daha da uyğunlaşır. Tonal kremin qapatıcılığı üçün sadəcə onu deyə bilərəm ki, məncə azdan ortaya doğru gedir. Yəni, tam örtücü deyil, çünki üzümün qızarıqlıqlarını hələ də görürəm. Amma yenə də ümumiyyətlə çox pis tonal krem deyil, amma çox da wow tonal krem deyil. Yəni ki, o uyğun qiymətə daha da yaxşı tonal kremlər var. Daha sonra keçirik qaşlarımıza. Məndə ELF-in belə bir qaş geli var. Ümumiyyətlə, yaxşı qaş gelidir. Çox qəşəng sabitləyir. Çox yaxşı fiksdir. Sadəcə, biraz çox qurudur. Yəni, digər videolarımda bilmirəm, görmüşsünüz, CC Bro-nun qaş gelini istifadə edirəm. O, sanki bundan məncə daha yaxşıdır. Amma ümumiyyətlə, bu məncə daha da taxta kimidir. Yəni, bu yəqin ki, çox saat çöldə qalacaqsa, o günlər üçün yaxşı bir qaş geli kimi götürmək olar. Daha sonra ELF-in belə bir məndə kontur paleti var. Bu kontur paletindən həm kontur olaraq, həm bronzer olaraq istifadə edəcəm. Kontur olaraq... Paletin sadəcə rəngləri biraz yehuhur. Yəni, ölüb bitmədim rənglər üçün. Baxın, belə bir rənglərdir. Yəni, düşünün, yəni, bunu okey, bunu istifadə edə bilərəm, amma bu ikisi parlaqdır və bu parlaqları nə üçün istifadə edəcəm? Mən bu da çox çəhrayı altonludur. Biraz burnumu kulturaya bilərəm. İlk dəfə, yazımda da ilk dəfədə burun kontrolluyordum. Burnum balaca görünmək yerinə daha böyük görünmüşdü. Yəni, onu necə etmək? Əyri yox yəni ki. Bir var ki, yəni əyri çəkəsən, okey, əyri görürsün, amma burnu daha böyük görmüşsən, amma necə etmişdim, hələ də yanında deyil. Neysə. Məndə əsas problem burada burnun ucundadır. Mənim burnumun ucu daha belə
tombiş gəlir. Daha sonra bugün biraz gözümüzü tünikləşdirəcəyik. Elfin məndə belə qəhvəyi rəngdə eyeliner var. Bunu gözümün içinə çəkəcəm, üstünə çəkəcəm, hər yerinə demək olar çəkəcəm. Belə çox vıcık-vıcık bir şeydir. Və kipriyimin yuxarı dibinə çəkirəm. Qıdıqlanır. Aha, təbrik edirəm. Gözümün altına yaydım. Okey, indi bu altdan çəkdiyimi biraz daha uzadacağım və yuxarıdakı ilə birləşdirəcəm. Və əlbəttə ki, yuxarı kiprik diblərimin üstündən də keçəcəm. İndi bunu belə bir fırçayla, biraz daha böyüyünü götürüm. Belə bir fırçayla gözümün altından o kontur paletinin üstünə toxunaraqdan istifadə edəcəm. Gözümüzün üstünə buradakı rənglərdən qatlanma hissəsi yaradırıq. Qaldı kipriklərimiz, yəni kipriksiz olmaz həqiqətən bu makyaj. Əgər gözünüzə tütün bir şey çəkmişsinizsə, mütləq kipriklərinizə həddindən artıq yaxşı olan, tünd qara olan bir tur çəkməlisiniz. Elfin məndə belə bir maskarası var və çox qaradır. Həqiqətən çox qaradır və çox razı olduğum maskaradır. Like this. Belə. Məncə qəşəng oldu. Bu arada bir ara yazımda da dəbdə idi, yəni ki, gözü kiçik olan və gözü böyük olmayan hər kəs gözünün içində qara kanda çəkildi. Ümumiyyətlə, məncə gözü böyük olan qızlarda, gözünün içində karandaş, xüsusilə rəngli olan gözlərdə karandaş niyəsə yaraşdırmam. Təbii ki, yəni zövqlərinizə qarışmam, hər kəsin öz zövqü var. Amma onlarda belə gözlər iri olduğu üçün daha qəşəng uzun sov, yenə uzun sov gözə gəldim. Belə. Məncə qəşəng oldu. Daha sonra Elfin belə bir dodaq boyasından Praline adlı dodaq boyasından istifadə edəcəm. Bu arada mən dodağımın burasına çıxmağı xoşlayıram. Siz necə? Mən niyəsə çox xoşlayıram. Biraz həddindən artıq anormal olaraq xoşlayıram. Belə, makyajımız bu qədər. Məndə Elfin bir də fixatoru var. Bu biraz qurusun. Belə baxanda hə, əlbəttə parlaqlıq verir, amma quruduqdan sonraki effektini görək. Fixator qurudu və biraz daha qurumağa ehtiyacı var, amma belə ümumilikdə desəm, hə, biraz ışıltı verir üzə. Gəlin indi tonal kremin saatlar sonrasında üzümdə nə hal alacağını birlikdə görək. Makyajım ümumilikdə bu qədər. Ümid edirəm, bəyəndiniz. Çox bir şey etmədik həmişə kimi. Sadəcə tonal kremi və maskaranı və s. dodaq boyasının nə qədər üzündə qalacağını test etmək üçün daha sonra sını telefonum və vlog kameramla davam edəcəm. Odur ki, burada sağolaşım, orada yenə sağolaşım. Deməli, uşaqlar, makyajımı etdiyim üstündən bayağı bir keçib, 5-6 saat keçib deyərdim. Gözümün içindəki axdı, amma axmasına baxmayaraq hələ də sürdürüb qalır. Başqa nə deyə bilərəm? Dodaq boyası da davamlı oldu, yəni ki, uzun ömürlü oldu. Səhərdən yəni yemək yemişəm, çay falan içmişəm. Və turş qəşəngdir, qaşıq ilə ağırı. Keçək tonal kremə. Tonal krem görüşsüzlüyündə, yəni quru dərlər üçün olmasına baxmayaraqdan vücud qurudu bir şeylər oldu, yəni ki, qəribə oldu və sevmədim, yəni. Bəlkə də çox ağlı deyə mən sevmədim, yəni necə. Amma, belə, yəni ki, belə yaxından göstərim ki, baxın, belə-belə oldu. Pıt-pıt-pıt-pıt bir şeylər oldu, yəni ki. Mənim dərimdə də əlbəttə ki, məsələ məlidir deyə problemi dərdir, amma yenə də bundan daha yaxşı tonal kremlər var.